O şey qaldı ümid məsələsi. Ümid də iki qismə bölünür. Yəni biri var ki, insandan onun qadir olduğu şeyə ümid bəsləyirsən. Məsələn, sən kimdənsə borc istəyirsən, kimdənsə mal istəyirsən, kimdənsə hansı bir işündəsə kömək eləməyin istəyirsən və ona ondan nəsə istəyirsən, arzulayırsan və ümid bağlayırsan, ümid istəyirsən. Bu caizdir. Bir şərtlə ki, qəlbin ona bağlanmalı deyil. Əgər qəlbin ona bağlanarsa, qəlbinlə ona bağlanarsansa, dinlə istəyib, qəlbinlə ona bağlanarsansa, bu kiçik şirkdir. Amma bir şey də var ki, o yalnız Allaha məxsusdur. Ona yalnız Allaha aiddir. Allah qadirdir. Onu başqasından istəmək, başqasından ümid bəsləmək böyük şirkdir. Necə ki, şeyxlərdən evlad arzulayırlar, ümid bəsləyirlər. Pirlərdən ruzi bəsləyirlər, ruzi umurlar. Bu da nədir? Bu böyük şirkdir. Allahdan başqasına sərf etmək caiz deyil. Ona görə də müəllif rahmehullah buyurur ki, ümidin də dəlili budur. Allah subhanahu wa ta'ala buyurur ki, فَمَنْ كَانَ يَرْجُوا لِقَاءَ رَبِّهِ فَلْيَعْمَلْ عَمَلًا صَالِحًا وَلَا يُشْرِكْ بِعِبَادَةِ رَبِّهِ أَحَدًا. Kim Rəbbi ilə görüşəcəyinə ümid bəsləyirsə, salih əməl işləsin və Rəbbinə ibadətdə heç kəsi şərik qoşmasın. Kəhf surəsinin 110-cu ayəsi. Və beləcə də bu ayədə dəlildir ki, ümid böyük ibadətlərdəndir. Allah subhanahu wa ta'alaya ibadətdir. Allah subhanahu wa ta'ala ilə əlaqəlidir, bağlıdır və Allahla görüş, Allahla görüşməklə əlaqəlidir. Fəmən kənə yərcu liqa rəbbihi, kim Rəbbi ilə görüşməyə ümid bəsləyirsə, Allahla görüşmək, Allahla da görüşmək onun görməyi gərəkdirir və möminlərin qəlbini də Allaha itaətdə bu yönəldir. Allahla görüşməyə ümid bəsləyirlər, Allahı görməyə ümid bəsləyirlər və Allahı görməyə darıxırlar və bu da onlarda Allaha itaət doğurur. Buna görə də neynirlər, salih əməl işləyirlər və Rəblərinə ibadətdə heç bir şeyə şərik qoşmurlar.